Salam uşaqlar, necəsiz? Bu günlər sizinlə 2 vloqla qarşınızdayım. Səhər durduq, Sibrizə yollanırıq. Biz Sibrizə girmək üçün qolbaqlardan istifadə elədik. İşte hər bir şey yoxlayırdılar, yemək zad gətirmək olmaz. Biz water parka girdik. Burada akvaparkda istirdim sürüşüm, amma biraz qorxuluydu. Axır ki o qorxumu yenib getdik. Burada Muradı görürsüz. Oradan düşmək çox həyəcanlıdır. Yəni ürəyiniz düşür də o dərəcədə. Sonra mən burada özümü çəkirəm. Artıq gedirdik. Axşamı yollandıq Bağevilə. Burada da benzin işlər gedir. McDonald's-a gəldik ki, yemək yeyə çox acıydıq. Aldıq yeməklərimizi, bonuslarımızı vurduq, getdik. Mən də yolda biraz makyaj elədim ki, video çəkəcəm səhifəyə qoyaram, amma biraz gec qoydum. Burada da mən ancaq yemək yeyirəm. Burada evi çəkirəm. Baxın, bura salonudur. Çox qəşəng, geniş bir ev idi. Hər yerdən çıxışı var idi. Bura mətbəxidir. Yəni çox böyük idi də. Yəni qalaram mı? Bir də qalaram. Yataq otağı da bura. Bura mən. Sonra ikinci yataq otağına gedirik. İkinci yataq otağında bura belədir. Hətta bunun içərisində ayaq yolcusu da var. Baxın. Bundan sonra Murad gecə ilə suya girməyə istədi, amma mənə də çağırdı. Mən getmədim, çünki çox soyuq idi biraz. Yağış da yağdı sonra. Burada Səbişlə video çəkirdik, Reels videolarına baxırdıq. Burada da Murad video çəkmək istədi. Anlı-qanlıdan videoya baxın. Çox qəşəng idi. Gecə saat 3 işdirdik, yumurta pomidor yemək istədik. Gecə yeməyəcəm deyəndə mən. Səhər durduq, biraz balkonu çəkirəm, estetika. Səhər yeməyini Səbiş bizə hazırladı və göstərirəm. Sonra mahnıya qulaq asdıq biraz. Mən sonra havuza girdim, yatdım. Ondan sonra da durdum, biraz makyaj elədim. Şəkil çəkim, necə olmuşam. Ondan sonra şəkillər çəkəndən sonra da bir kadr istədim, daha da çəkim, qoyum. Burada Səbişi çəkmişdim. Əslində bir neçə kadr qoydum və axşamda evə qayıdırıq. Sağ olun uşaqlar, gələn vloqlarda görüşənədək.